Aysel Şükürova Location gecə klubunda baş verən partlayış səbəbindən məkan sahiblərindən şikayət edib. Unikal xəbər verir ki, bu barədə blogger Instagram hesabında paylaşım edib. O paylaşımda itirdiyi pulların və xəstəxana xərclərinin qarşılanmadığını bildirib. Uzun müddətdir bu barədə açıqlama vermək istəyirdim. Bədənimin müxtəlif yerləri partlayışda yanıb. Əsas da ayaqlarım. Uzun müddətdir ki, müalicə alıram, amma klub rəhbəri Elşən mənə dəymiş ziyanı qaytarmır. Nə yanğında itən telefonlarımın pulunu, nə də xəstəxana xərclərimi. Təkcə mənim yox, nə qədər şikayətçi var. Heç kimin pulunu vermirlər. Yalandan mənə dedilər 15 gün möhlət verin. Artıq bir ayı keçib. Lazımi yerlərə şikayət vermişəm. Polisə müraciət edən blogger şikayətinə baxılmadığını vurguluyub. Qeyd edək ki, Location gecə klubunda aprelin 3-də partlayış baş verib. Hadisə nəticəsində ümumilikdə 4 nəfər həlak olub, 34 nəfər yaralanıb. Partlayış nəticəsində 14 avtomobil, 1 mənzil və 2 qeyri-yaşayış obyektinə ziyan dəyib.